Salam dəyərli Avtosaz izləyiciləri, hər birinizi salamlayıram, xoş gördük. Maraqlı bir xəbərlə, vacib bir xəbərlə qarşınızdayım. Söhbət ikinci əl, hansı ki, ənənəvi bildiyimiz daxili yanma mühərrikli nəqliyyat vasitələrinin belə deyək də ölmüş bazarının diriləcəyi xəbəri ilə bağlıdır. Biz bilirik ki, Çin istehsalı olan nəqliyyat vasitələri, söhbət hibrid və plug-in hibrid elektrikli maşınların ölkəyə kütləvi şəkildə idxalından və hər kəsin cibinə, büdcəsinə daha uyğun olduğu üçün bu maşınlara üstünlük verildi son 2 il, 1 il ərzində və nəticədə nə oldu? Avropa, Koreya və Amerika istehsalı olan daxili yanma mühərrikli ikinci, üçüncü əl nəqliyyat vasitələrinin bazarı öldü və bu maşınların qiyməti kifayət qədər ucuzlaşdı və alıcısı da artıq yoxdur demək olar ki. Və mən ötən gün bazarda ümumi vəziyyəti müşahidə etdim və son vəziyyətlə bağlı YouTube-da, yəni Avtosaz kanalımda bununla bağlı xəbər paylaşmışam. Bugün isə bu maşınlarla bağlı daha bir vacib xəbəri nəzərinizə çatdıracağım. Deməli, Dövlət Gömrük Komitəsi belə bir məlumat yayıb ki, 2025-ci ilin yanvar-oktyabr ayları ərzində ölkəyə idxal olunan hibrid və plug-in hibrid avtomobillərin sayı kifayət qədər artıb. Yəni 2024-cü ilin müvafiq dövrü ilə müqayisədə burada söhbət hansı artımdan gedir? Bu artımı rəqəmlərlə desək 26,6% və ya 19.860 ədəd bu maşınların sayı, yəni ölkəyə idxal olunan avtomobillərin sayı artıb. Əvəzində başqa bir hadisə baş verib. Ölkəyə idxal olunan plug-in hibrid və hibrid avtomobillərinin sayının artdığı bu fonda elektrikli, yəni elektriklə, yalnız elektriklə işləyən elektromobillərin, elektrikli avtomobillərin sayı isə azalıb. Bu isə o deməkdir ki, bizim ölkədə avtomobil həvəskarları daha çox hibrid və plug-in hibridlərə daha çox üstünlük verib. Nəticədə də belə bir artım qeydə alınıb. Amma 2026-cı il yanvarın 1-dən isə biz bilirik ki, yeni qərar qüvvəyə minəcək. Bu qərar isə ondan ibarətdir ki, əvvəlki dövrdə, yəni indiyə qədər ölkəyə idxal olunan plug-in hibrid avtomobillərə və eləcə də elektromobillərə tətbiq olunan gömrük rüsumlarında, hansı ki, gömrük güzəştləri tətbiq olunurdusa, artıq yanvarın 1-dən 2026-cı il yanvarın 1-dən qeyd etdiyim kimi son 3 ilin istehsalı olan hibrid və plug-in hibridlərə tətbiq olunan həmin güzəştlər ləğv olunacaq. Yəni deməli, həmin avtomobillərin qiyməti avtomatik olaraq ölkəyə idxal olunanda artacaq. Paralel olaraq Çində də bir hadisə baş verib. Çində də bu avtomobillərin digər dövlətlərə ixracı ilə bağlı müəyyən məhdudiyyətlər var. Deməli, bu avtomobillər daha az ölkəyə idxal olunacaq. Paralel olaraq da azlığı ilə də yanaşı qiymətlərində də, satış qiymətlərində, yəni gömrük rəsmiləşdirilməsində də müəyyən qədər artım olduğu halda və bu maşınların bazardakı satışı artıq daha baha olacaq. Yəni biz indiyə qədər 22-23 minə, hətta 21 minə hibrid və plug-in hibrid avtomobillər ala bilirdiksə, deməli, yanvardan sonra bu avtomobillərin avtomatik qiyməti 30 mindən daha yuxarı olacaq. Bu da təbii olaraq bir çoxlarımıza sərf eləməyəcək. Çünki indiki vəziyyətdə onu görmək, onu müşahidə etmək olur ki, bu maşınları alanlar, belə deyək ki, bəziləri, yəni açıq danışsaq, görürük ki, əksəriyyəti peşmandır və maşınları satmağa çalışırlar. Sata da bilmirlər, aldıqları qiymətdən hətta 7-8 min də aşağı qoyurlar. Müəyyən internet resurslarında qiyməti aşağı qoyaraq təklif edirlər. Hətta bu maşınların belə olduğu halda satışı o qədər də güclü olmur. Yəni ki, istənilən səviyyədə olmur. Çünki maşınların ustası yoxdur. Ehtiyat hissələri xaricdən daha baha qiymətə gəlir. Nəticə etibarı ilə bu maşın indiki vəziyyətdə bir çoxlarımıza sərf eləmir. Yəni 0 kilometr deyib daha ucuz aldığımız halda sonraki dövrdə müəyyən problemlər ortaya çıxır ki, bu problemləri həll etmək də qəlizləşir. Və nəticədə daha bir yenilik də ondan ibarət idi ki, daha əvvəl indi danışığıma başlayanda vurğuladım ki, elektrikli maşınların idxalı azalıb. Yəni 2024-cü ilə müqayisədə 2025-ci ilin yanvar-oktyabr aylarında bu idxal azalıb. Bu isə o deməkdir ki, biz elektrikli maşınlara niyə üstünlük vermirik? Çünki infrastrukturu yoxdur. Bölgələrdə ümumiyyətlə elektrik doldurma məntəqələri kifayət qədər inkişaf etməyib. Düzdür, Bakıda müəyyən qədər son 1 il ərzində biz bu inkişafı gördük. Amma hələ də bölgələrdə bu inkişafı şahidi ola bilmirik. Nəticədə insanlar elektrikli maşınlara üstünlük vermir. Hətta elektrikli maşınların bir çoxu hələ də özünü doğrultmur. Yəni onun belə deyək də funksiyalarında, göstəricilərində deyilsə də ki 450 kilometr, yəni ki kifayət qədər
enerji ilə yüklənəndən sonra 450-500 kilometr aparacaq, amma bu qış və yay aylarında, kondisioner yay aylarında qoşanda, qışda isə peçi və sair müəyyən avadanlıqları işə salanda bu avtomobillər göstəricisindən daha az kilometraj verir ki, bu da artıq bu avtomobilləri alanları məyus edir. Və ekspertlərin, mütəxəssislərin belə bir proqnozu var ki, ənənəvi bazarda, ikinci əl avtomobil bazarında söhbət təbii ki, daxili yanma mühərriki ilə təchiz olunan nəqliyyat vasitələrindən gedir. Avropa, Koreya və Amerika istehsal olan Kia, Hyundai, Ford Fusion, ondan sonra Toyota və buna bənzər digər avtomobillərin qiymətində bir artım gözlənilir. Hətta belə bir proqnoz verilir ki, ilin əvvəlində, yəni 2026-cı ilin əvvəlində bu bahalaşma 10% ətrafında müşahidə olunacaq. Artıq ilin ortalarında isə hətta 15% daha çox, 15%-dən də daha çox artım gözlənilir. Yəni artım tempi qeydə alındıqca bu avtomobillərə həm də biraz belə deyək də bu son 1-2 il ərzində alıcıları azalmışdırsa, deməli bu avtomobillərin alıcıları yenidən bərpa olunacaq. Deməli ikinci əl avtomobil bazarı artıq canlanmağa doğru gedəcək ki, bu mövcud xəbərlərin fonunda verilən proqnozlar məhz bu istiqamətdədir. Gözləyək görək nə baş verir. Artıq qeyd olunan vaxta, müddətə çox az qalıb. Yəni bununla da bağlı əldə etdiyim ən son məlumatları, xəbərləri Avtosaz vasitəsilə sizə çatdırmağa çalışacağam. Özünüzə yaxşı baxın, bizi izləyin, abunə olun və baxış sayımızı artıraq. Videolarımızın altında ümumiyyətlə şərh bölməsində şərh yazmağı da unutmayın. Hələlik.